Zaman idi, hamımızla vidalaşdı. Bir dən deyirdim, ama ağlama deyirdi. Ne olur, xahiş edirəm, ağlama. Xoşlamırdı, ağlayan insanları sevmirdi. Gözünə bax, qucaqlaşdıq. O məni qucaqladı, mən onu qucaqladım. Bir dən gözün zillədi gözümün içine ki, gözü ilə dedi. Gözü mənimlə danışdı, dedi ki, ana dedi, bir də biz görüşməyəcəyik. Mən onu oxudum onun gözlərinin içindən. Gözləri mənə dedi ki, artıq Tural gedir şəhid olmağa. Onu mən hiss edirdim. Heç vaxt unuda bilmərəm o baxışı. O tamam başqa baxışıydı. Gözləri ilə mənə bildirdi ki, ana, salamat qalın, mən getdim artıq. Elə də oldu. Onu heç vaxt unuda bilmərəm. Bağışla, sən məni bağışla.